Füzuli rayonunun Əbdullə Rəhmanlı kətfəzarlığı Biz orada ötən il noyabrın 6-sında Ermənistanın kapitulyasiya haqtını imzalamasından cəmi 4 gün əvvəl getmişdik. Məzarlıqda dağıdılmış məzarları yaxından çəkmək istəsək də biz şikayət edən hərbiçilər buna icazə vermədilər. Çünki Ermənlər hər yerə, o cümlədən məzarlıklara mina basırmışdılar. Minalar daha çox insanın onlardan zərər səkməsi üçün basdırılmışdı. Ermənistan hərbiçiləri bilirdilər ki, işğal etdikləri ərazilərdən müvəqqət idilər. Bu yerlər gec-tez işğaldan azad ediləcək. Azərbaycanlılar öz yerlərinə qayıdacaq lar. Qayın Azərbaycanlısı isə ilk növbədə dünyasını dəyişən yaxınlarının 30 ilə yaxındır ziyarət edib bilmədiyi məzarlar üzünə gedəcək. Buna görə də minələr daha çox məzarlıklarda yerləşdirilibdi. Füzuli şəhərinin özündə də hərəkət etmək təhlükəlidir. Hələlik burada tam minalardan təmizlənmə başa çatmayıb. Ona görə də şəhərdə hərəkət etmək təhlükəlidir və biz yalnız hansı yerlərdəki təhlükəsizdir, o yerlərdə hərəkət edirik. Artıq Füzuli və Zəngilan rayonları ərazisində yerləşdirilmiş minalar Təhlükəsiz hala gəlməyə başlayır. Azərbaycanın Prezident İlham Əliyevin rəhbərliyi ilə apardığı diplomatik mübarizə nəticəsini verir və vətən müharibəsindəki qələbədən keçən 8 ay ərzində Ağdam, Füzuli və Zəngilan rayonları ərazisində yerləşdirilmiş minlərin xəritələri Ermənistandan alınıb. Son məlumata görə Füzuldə və Zəngilanda 92 min minanın xərtəsi əldə edilib. Rəqəmin özü belə qorxuducu. 92 min mina minlərlə vətəndaşımızın həyatına son qoya. Ən yaxşısı da onları sağlamlığından mərhum edə bilər. Bu baxımdan mina xəritələrinin alınması insan ikisini də qarşına alacaq. Ağdamdan sonra Füzuli və Zəngilan ən çox minalanmış ərazilərdir. Azərbaycan işğala son qoyduqdan sonra ən böyük infrastruktur layihələri də Ağdamdan sonra Füzuldə icra edilir. Zəngilanda isə ağıllı şəhər konsepsiyası həyata keçirilir. İşğaldan azad olunmuş ərazilərə gedən bütün yol nəqliyyat infrastrukturu da Füzuldan keçir. Bu baxımdan mina xəritələrinin alınması həm də ölkəmizi vaxt və vəsait və itkisindən azad edəcək bərpa işləri daha da sürətlə aparılacaq. Son nəticədə isə bu öz evlərindən köçkün düşmüş vətəndaşlarımızın geri qayıdışını hər gün daha da yaxınlaşdıracaq